Beynəlxalq araşdırmalar göstərir ki, epilepsiya dərmanı yuxuda nəfəsin müvəqqəti dayandırılmasının qarşısını almağa kömək edir. Obstruktiv yuxu apnesi, yəni yuxuda nəfəsin kəsilməsi təxminən 20 nəfərdən birində rast gəlinən ümumi tənəffüs problemidir. Apne əsnasında nəfəs almaq üçün həddindən artıq səy göstərdikdə damarlar və ürək müqavimətə qarşı işləyir. O əsnada qandakı oksigen sıxlığı azalır, ürəkdə ritm pozuntusu yaranır və yuxuda ani ölümlər, yüksək təzyiq, ürək xəstəlikləri, infarkt və iflicilər baş verir. Avstriyanın paytaxtı Viyanada keçirilən Avropa Tənəffüs Cəmiyyəti Konqresində təqdim edilən araşdırmalar davamlı müsbət tənəffüs yolu təzyiqi kimi mexaniki tənəffüs cihazlarından istifadə edə bilməyənlər üçün seçimlərin olduğunu sübut edib. Tədqiqatçılar Belçika, Çexiya, Fransa, Almaniya və İspaniyada davamlı müsbət hava yolları təzyiq cihaz aparatlarından istifadə etməyən obstruktiv yuxu apnesi olan 300-ə yaxın xəstə sınaq keçirib. Onlar 4 qrupa bölündülər və 3 konsentrasiyadan sultiam və ya placebo, yəni heç bir müalicəvi xüsusiyyəti olmayan dərman verilib. Tədqiqat xəstələrin nəfəs almasını, oksigen səviyyələrini, ürək döyüntülərini, göz hərəkətlərini, yuxu zamanı beyin və əzələ fəaliyyətini ilkin 4 həftədə və 12-ci həftədə qeydə alıb. Məlum olub ki, 12 həftədən sonra sultiam qəbul edənlərdə tənəffüs tutulması epizodları 50% azalıb və yuxu zamanı qanda oksigen səviyyəsi daha yüksək olub. Təsir ən çox dərmanın yüksək dozalarında özünü göstərib. Xatırladaq ki, yuxu apnesinin, yəni yuxuda boğulmanın əksər hallarda piylənmə ilə əlaqəli olduğu məlumdur.